Salam hörmətli Amazon izləyiciləri. Bu günləri mən Rəşad sizi Almaniyadan salamlayıram. Bugünkü mövzumuz Almaniyada necə iş sahibi olmaq olar? Almaniyada necə işləmək olar? Deməli, keçən videoda mən dediyim kimi ilk öncə Almaniyada Ausbildung eləmək lazımdır. Yəni hansısa bir peşəyə sahib olmaq lazımdır. Ausbildung peşə sahibi deməkdir. Yəni bir daha təkrar edirəm. Amma indi mən sizə bundan əlavə Ausbildung etmədən, hər hansı bir peşəyə sahib olmadan, hər hansı bir dil kursundan keçmədən Almaniyada necə işləmək olar haqqında mən sizə bir iki məlumatı çatdırmaq istəyirəm. Əgər belə məlumatları öyrənmək istəyirsinizsə Amazon kanalına abunə olun. Like verməyi unutmayın və bir də paylaşın ki başqa iş axtaranlar da bu xəbərdən xəbərdar olsunlar. Almaniyada deməli işləmək üçün hər hansı bir peşəyə sahib olmadan Almaniyada, yəni Almaniyanın yəni öz çərçivəsində Almaniyanın qanunlarına uyğun heç bir peşə sahibi olmadan, yəni Ausbildung eləmədən işlə təmin olunmaq üçün belə bir qaydalar var. Məsələn, Almaniyada yerləşən hər hansı bir şirkət, hər hansı bir tikinti şirkəti və yaxud da başqa bir şirkət, dövlətin öz nümayəndəsinin yaratdığı bir şirkət ki var, o ki, yəni dillər, eyni dillərə malik olan bir dövlətin. Məsələn, o iş icazəsi almaq üçün yaşadığı dövlətə, yəni işçi kimi qəbul etdiyi insanın fərqi yoxdur, hər hansı bir ölkə olur olsun, yəni Schengen dövlətlərinə aid olmayan bir dövlət, yəni 28 dövlətdən başqa Schengen, hansı ki ora aid olan dövlətlərdir, o dövlətlərdən başqa hər hansı bir dövlətin nümayəndəliyinə, yəni o məktub göndərilir. Deməli, o məktub, yəni iş icazəsi, yəni bu insanın mənim şirkətində işləməsinə izin verəsiniz. Yəni bu iş icazəsidir və o bir viza göndərir. Və bu sənədləri göstərilən adam bu sənədləri toplayır, lazım olan orqanlara verir, öz yaşadığı ölkənin daxilində bu orqanlardan lazımi sənədləri toplayır və bu sənədləri yaşadığı ölkənin ərazisində yerləşən viza gələn tərəfin pasolstvasına yaxınlaşır, yəni belə deyək, yəni oranın yəni səfirliyinə yaxınlaşır və o səfirliyə orada təqdim eləyir, göstərilən müddəti orada gözləyir. Yəni göstərilən müddət ki, orada 3 gündən 90 günə qədər müddətində oradan bir cavab gəlir və icazə verilirsə, orada iş icazəsi, bir illik iş icazəsi verilir və o insan birbaşa viza gələn ünvana gedir və orada işlə təmin olunur və işləməyə başlayır. Yəni bir il müddətində, bir ildən sonra yenə də geri dönür, bir il müddətində işlədiyi işin nalog kağızlarını yenə həmin səfirliyə göstərir. Hər şey öz qaydasında olduğu halda o dövlət ikinci iş icazəsini vurur, ikinci bir illik icazəni vurur və bu insan yenə də öz işini davam elətdirir. Yox, əgər sən o ölkədə bir ildən bir deyil, yəni daimi işi davam elətdirmək istəyirsənsə, deməli burada mütləq o dediyim kimi, ilk videoda qeyd elədiyim kimi Ausbildung deyilən bir yer ki var, oradan, yəni bir Ausbildung etməlisən, yəni bu peşə sahibi Ausbildung, yenə təkrarlayıram, peşə təhsili deməkdir. Və ilk öncə sən yaşadığın yerdə, deməli əgər sənin burada oturumun varsa, Job Center deyilən bir yer var, yəni iş mərkəzi bir yerdir, ora yaxınlaşırsan, yox, əgər oturumun yoxdursa, sosial ant deyilən bir yer var, o anta yaxınlaşırsan, sosial problemləri həll edən bir, ora bir idarədir. Deməli, burada sənədləri təqdim edirsən ki, mən Ausbildung eləmək istəyirəm. O Ausbildung eləmək üçün də minimal, yəni B1 kursuna qədər ən azından gəlməlisən, çünki B1 qarşı tərəfi başa düşmə deməkdir. Sən qarşı tərəfi başa düşdüyün halda o şəkildə sən oxuya bilərsən. Yox, əgər sən qarşı tərəfi başa düşmürsənsə, burada
heç bir oxumaqdan söhbət gedə bilməz. Çünki sən nəyi başa düşdün ki, nəyi də öyrənəsən. Ona görə ən azından B1 kursuna yerlənə bilərsən. Deməli, B1 kursundan bitirdikdən sonra, yəni o dediyim kimi toplayırsan sənədləri, o sənədlərlə həmin job center-ə gedirsən, job center-də orada səni ya yönləndirər Arbeitsagentur deyilən bir yer var, ya Arbeitsamt, yəni iş mərkəzi deyil, yəni iş mərkəzi deyirlər, bu iş idarəsi deyirlər. Ya ora yönləndirir, ya da özü bəzi sualları verir. Yəni hər tərəfli bu mümkündür. Deməli, orada əgər Arbeitsamta gedirsənsə, Arbeitsamt orada səni qəbul edir, baxır, B1 kağızın da var və səni işlə təmin eləmək üçün hansı Ausbildung deyilən peşə sahibi, hansı peşəyə sahib olmaq istəyirsən? Çünki sən yeni öyrənmək istəyirsən, sənin marağın nəyədir, hansı peşəyə sahib olmaq istədiyini soruşurlar və bu peşəni arxasında getmək üçün sənə şərait yaradırlar. Əlbəttə ki, məsələn, hansısa bir deyirsən ki, mən dülgər olmaq istəyirəm və yaxud da elektrik olmaq istəyirəm və yaxud da boyaqçı olmaq istəyirəm və yaxud da qalayçı olmaq istəyirəm. Nəsə belə bir şeylər, o da okey deyir, səni orada qeydiyyata salır və sənə işlər təklif eləyir. Yəni, bax, bu kimi firmaları təklif eləyir. Sən gedib o firmada, əgər təbii ki, hansısa bir firma səni öz nəzarətinə alarsa, firma əgər okey deməsə, sən heç bir halda Ausbildung eləyə bilməyəsən. Hər hansı bir firma səni götürməlidir, səni maliyyələşdirməlidir və Arbeitsagenturada, yəni səni ora göndərməlidir. Gedirsən, hər hansı bir şirkət daxilində, şirkət səni götürür, gedirsən orada, o şirkət sənin bütün maliyyə tərəfdən səni maliyyələşdirir, sənin bir manat rastxodun çıxmır, yəni bir manat sərfiyyat yəni getmir, yəni də heç bir halda. Gedirsən, o təhsilini davam elətdirirsən, təhsil də orada belədir, baxır, seçdiyin peşələrə görə illər dəyişə bilir, yəni bir ildən 3 il yarıma qədər peşələr var, yəni ən ağır burada məsələn gedir, məsələn, qalayçılar falan, elektrik, məsələn, bunlar 3 il yarımdır, məsələn, ofisiant işləmək istəyirsənsə, onlar 1 il, il yarım bu şəkildə, 2 illik var, baxır da seçdiyin peşəyə görə dəyişir bunlar. Deməli, getdin orada, səni qəbul elədilər və bu da səni maliyyələşdirir. Təbii ki, o vaxt zaman bitənə qədər dövlət, həm də dövlət tərəfindən sən deməli, pulla təmin olunursan, həm orada oxuyursan, həm də dövlət sənə pul verir. Məsəl üçün deyirəm, əgər orada normal iş, məsələn, bir ayda 1700-1800 euro, 2000 eurodursa, orada alırsan 600-650 euro belə, yəni çox almırsan, yaşaman üçün təminat verirlər, belə bir şey. Bitirdikdən sonra, məsələn, 3 ili bitirdin. 3 il bitdikdən sonra, 3 il yarım və yaxud da göstərilən bir vaxt bitdikdən sonra istəyərsən o səni maliyyələşdirən şirkətin nəzərində qalıb işləyə bilərsən. Tamam, əlbəttə ki, orada qiymətlər dəyişir. Bir saatı, məsələn, o 11, 12, 13, 14, məsələn, baxır peşiyə, qalayçılar, məsələn, qalayçılar da elektrikdir, bunların saatları çoxdur. Məsələn, 13, 14 euro, 15 euro, yəni bu şəkildə 17 euro kimi yəni ola bilir bir saatı. Yəni, orada saziş bağlayırsan, orada qalıb işləyə bilərsən və yaxud da oradan çıxıb başqa bir yerdə gedib, yəni işləyə bilərsən. Yox, əgər desən ki, kimsə idarəsində işləmək istəmirəm, mən bu peşəni öyrənmişəm, misal üçün deyirəm, gedib Pover-i öyrənmişsən, gedib kimsə yanda işləmək istəmirsən, Pover kimi istəyirsən, Selbstständig deyirlər. Selbstständig, yəni şəxsi bir biznesi açmaq istəyirsən. Bunun üçün sənin pulun yoxdur, ona görə dövlət səni maliyyələşdirir, dövlət sənə şərait yaradır. Gedirsən, sənədləri toplayırsan, yaxınlaşırsan hər hansı bir banka, bankda məsələn, bank sənə deyək ki, deyir ki, mən buna 10 min verə bilirəm, məsələn 100 min istəyirsən, deyir 100 min verə bilmirəm, 10 min verə bilirəm, çünki sənin bu dövlətdə oturma iznin məsələn 2 ildir ya 3 ildir, yəni buna görə bəzi şərtlər var, amma belə sənin bəzi kapasitələr var, orada məsələn onlar uyğun gəlirsə, belə deyək, orada sən ola bilər ki, sən 100 minə qədər, 150 minə qədər bank euro demək istəyirəm, bank pul verə bilər hansısa bir şərait yaratmaq üçün. Yenə də baxır, yəni kiçik bir imbiz deyilən şeylər var, yəni təcili yeyib getmək üçün, yəni əyaq üstü yeyib getmək üçün belə yerlərdir.
Belə yerləri açmaq üçün şərait yaradır sənin üçün. 40 min euro, 30 min euro, 50 min euro belə pulu verir. Verdikdən sonra sənin də ki deməli orada 6 ay toxunulmaz qalırsan. 6 aydan sonra, 6 aydan sonra əgər 6 aydan sonra deməli onlar faiz kəsir dövlətin sənə verdiyi dəstəyə görə. Deməli o faiz nətər olur? 0-dan %88 faiz kəsilir. O, yəni 1% də demək deyil, yəni ümumiyyətlə 1% də demək deyil. Uzun müddətli kreditlər verirlər, şərait yaradırlar, yəni hər hansı bir sahibkara çox kömək, həddindən artıq, əgər özün işləmək istəyirsənsə, çox böyük dəstək olurlar. Və sən bu pulu hər ay başlayırsan yavaş-yavaş ödəməyə 10 illik, 15 illik, 25 illik, 29 illik, yəni bu şəkildə uzun müddətə də götürə bilirsən. Yox, əgər sənin hər hansı bir ömürlük oturum almaq istəyirsənsə, açdığın hər hansı bir iş yerində minimal sən 6 nəfər işlə təmin eləyə bilsən əgər, elə bir iş yeri açarsansa və yaxud da 3 nəfərdən başlayarsan gələcəkdə 4-5-6 nəfərdən 6 nəfər işçinin naloqunu, yəni vergisini verirsənsə, orada göstərilən bəlli bir il var. Yəni o il qədər, o il müddətində sən 6 nəfərin vergisini verirsənsə, dövlətdən heç bir manat pul almadan sən özün işləyib 6 nəfərində vergisini vaxtı-vaxtında verirsənsə ömürlük oturum ala bilirsən. Hörmətli Amazon izləyiciləri, sizin bu haqda hər hansı bir fikirləriniz olsa, hər hansı bir suallarınız olsa sual verə bilərsiniz. Mən çox məmnuniyyətlə sevinərək ona cavab verərəm və ya ola bilər ki, hər hansı bir sizi maraqlandıran bəzi şeylər ki var, onu bu temada yəni işlətmədim, onu bu mövzuda demədim. Ona görə siz öz fikirlərinizi, öz suallarınızı rəy bölümündə yəni yaza bilərsiniz. Yəni şərhdə öz fikirlərinizi bildirin. Mən sizin suallarınıza cavab verə bilərəm. Və sizi Almaniyada nə maraqlandırır? Mən sizi o haqda məlumatlandıra bilərəm. Gələcəkdə inşallah sayımı çoxalsın, abunə olun. Sayımı çoxalsın. Söz verirəm ki, sayımı çoxalarsa mən sizə Almaniyada gözəl tarixi abidələr ki var, tarixi abidələrin ondan sonra nə bilim dünya tarixində keçən bəzi muzeylər mi deyək, məsələn burada çox var, belə şeylər var burada, Kölündə Qoşa Qüllə deyilən bir yer var, məsələn onun içində təbii ki orada video çəkmək qadağan olunsa belə, indi hər halda kiçik bir parça da olsa mən orada çəkib sizi izahı ilə sizə bəzi məlumatları verərəm. Tək o deyil, yəni Almaniyada olan nə varsa sizi maraqlandıran mən sizə çalışdığım qədər suallara cavab axtarmağa çalışaram. Yaxşı, özünüzdən müğayyət olun. İnşallah salamat olaq. Hər birimiz xoş olaq. Allah like verən əllərinizi yorutmasın. Like verməyi unutmayın. Paylaşın. Və abunə olun ki, sayımı çoxalsın. Və biz də sizin istəklərinizi yerinə yetirə bilək. Özünüzdən müğayyət olun.